Bu galebeni bize kanıttırdılar. Galebeden bir ay geçmemiş suyu bağlaştırdılar. Ne bileyim bu benzini bağlaştırdılar. Böyle şeyler yaramaz halkına karşı gelirsen. Aziz memurlar, aziz tarif şurası, sen eleyirsen sen de düzelemişsin. Değen senin de bir balacı varın, devletin var. Onun için eleyirsen insanlar bu güne salırsa. Değerli izleyiciler, hoş gördük her birinizi. Kanal olsun efendim, yaşamı emindir. Bugünkü konağım İstatli Bilimlerin namzedi, hürmetli Rəşid Mahmudovdur. Rəşid Məllim, hoş gördük sizi. Hoş gördük. Teşekkür. Ben teşekkür ederim Rəşid Məllim. Rəşid Məllim, bilirsiniz ki, ilin əvvəlindən hökumət qazın, şığın, suyun qiymətini qaldırmaqda davam edir. Bu ilk öncə yanvarın 4-də həm benzinin, həm dizel yanacağının qiyməti qalxdı. Sonralar isə elektrik enerjisinin, suyun qiyməti qaldırıldı. Axırıncı bağlaşma qərarı isə Tarif Şurası oktyabrın 16-da verdi. Bu qərar da İctimaiyyət arasında çox narazılıqla qarşılandı, bir müddətdir müzakirə olunur. Sizin bir ziyalı kimi mövqeyinizi bölüşmənizi istərdik. Qiymətlərin qaldırılması nə dərəcədə doğrudur insanların bu ağır vəziyyətində? Mən sizə açıq deyim, əziz dinləyicilər, 1941-45-ci il İkinci Dünya Müharibəsindən sonra bilirsiniz ki, 20 milyondan çox SSRİ xalqlarından məhv oldu, nə qədər öldü, nə qədər yaralı qaldı. Amma müharibə qutaran kimi, o dövr Stalin dövrüdür. Stalin hər şeyi ucuzlaşdırdı, hər şeyi. Ancaq yazıqlar olsun ki, bizim Azərbaycanda 3000 şəhidimiz var, 3000 şəhidi saxlaya bilmirik biz Azərbaycan dövlət olaraq, Azərbaycan xalq olaraq. Bizim içərimizdə olan iş adamları belə xalqına yan baxır, köntöy baxır. Yəni bizim uğrumuzda o şəhidlər gediblər hamısı. Biz yaşayırıq, onlar vətən uğrunda ölüb. Onlar şəhid olublar. Onlar elə bil ki, torpağın altına gedib, məşəli oradan yandırır ki, ey insanlar, ey mənim anam, atam, qovumlarım, Azərbaycan xalqı, sizi yaşadıram, bax, mən ölümümlə yaşadıram. Evet. Onlar elə getdilər oğul. Amma onların ailəsinə diqqət olmadı oğul. Çünki diqqət nə olmadı? Biz insanlar birini vəzifəyə qoyurlar, bəzi məmurlar vəzifədə kristoda oturam ki, elə bil dədəsinin evidir. Elə bil ki, bura onundur, hamısı onundur, heç kəsin deyil. Sanki mənimsəyiblər. Bəlkü mənimsəyiblər, bəli. Oğul, ondan başqa bizim nə qədər qazilərimiz var. Bax, bu qazilərə diqqət yetirilmir. Elə birinci Qarabağ müharibəsindəki qazilərə də, indiki qazilərimizə də insanların diqqəti olmur. Niyə mən bir başa düşə bilmirəm? Bizim iş adamları, bizim mən hamısını demirəm, bəzi məmurlar. Qardaşım, bunlar başa düşə bilmirəm. Bizim millətdən deyirlər desən bunlar. Bunlar öz millətinə sahib çıxmaq istəmirlər. Belə ola bilməz, bu düzgün işlər deyil. Digər tərəfdən müharibədir. Bəli, müharibədə çoxlu itkilər var. O Napoleona deyirlər ki, müharibə eləmək üçün nə lazımdır? Deyir, adama üç şey lazımdır. Pul, yenə də pul, yenə də pul. Bu müharibə ilə belə başa gəlməyib. Bu harbə, müharibədə küllü miqdarda pul qoyulub, nə qədər silahlar alınıb və bunu indi yerinə yetirmək mümkün deyil. Səbəb nədir? Mən ekonomist deyiləm, iqtisadçı deyiləm, öz düşüncələrimi deyirəm. Ümumiyyətlə dediyim hamısı mənim düşüncələrimdir. Mən siyasətçi deyiləm, nə mən iqtidar deyiləm, nə də müxalifət deyiləm. Öz düşüncəmi deyirəm. Bilirəm, çətindir xalqımız üçün, dövlətimiz üçün. Bax, bizim Azərbaycan xalqının neçə illərdir, büdcəsi 16-20 milyard arasındadır. Nə bilim, indi neçə milyardı bilmirəm. Amma o bir manat qanunla bir il ərzində bir manat gətirməlidir. Qoy bir manat gətirməsin, 30 qəpiyə olsun. 1-2 milyard doğana keçsin də. Bəli. Yəni, pulların hamısı oğul, ayrı-ayrı məmurların, bəzi məmurların ciblərinə gedir. Onlar da pullar karobkaya yığılır. Yəni, dövriyədən çıxarılır pullar, pul qalmır. Büdcədə pul yoxdur. Mən açıq deyirəm, bu saat hamı o Sahil Babayevi tənqid edir.
Hiç pul yoktu vermeye. İnsanlar, hakikaten derim, benim bir oğlu var, başında yumurta yerde deşik var, ayaklarını çekir, elini bir iş yaxşı işlemir. Onun pensiyasını kesirler. Pensiyanı kesirler. Her momentle istiyorlar ki insanlara yoksulluk telkin edirlər. Yoksullaştırsınlar insanları. Ve bağlaştırsınlar. Bu cemaatta ne var onu da sümürsünler, gene karopkalara yığılsın, geçsin. Bu belə olabilmez. Belə devletçilik olabilmez. Olabilmez. Düzelmelidir. Bu ülkenin başka yolu yoktur. Yani bahalaşma, o tarif şurası öz başına, o özündən qaldıra bilməz heç vaxt. Bunu kimsə deyir ki... Rəşməlim, elə mən o sual vermək istəyirdim sizə ki, tarif şurası bu qiyməti özü mü qaldırır, yoxsa buna ümumilikdə hökumətin məsuliyyətidir mi bu? O tarif şurası kimdir ki? Tarif şurası sən ki, mən ki, bir adamı qoyurlar, deyir bunu bu qədər qaldır, onu da o qədər qaldır. Suyu birdən-birə iki dəfə bahalaşdırdılar, yadına gəlir mi? İki dəfə, bu zarafat deyil. Bir manat deydin, iki manat elədər məsəlçin. 10 qapı yedi, 20 qapı yedi. Ayıbdır bu. Abi bu suya kim bağışlayın, bu su üçün kim getdi aldı? Nə maya qoydunuz o suya? Suya bir borudur, çəkdi, çəkildi. Onun pulu da çoxdan verilib, ödənilib. Bu suna nə tər oldu bu təzdənlən 2 manat o? 2 dəfə artırıldı. Niyə? Qalan şey demirəmi? Allah'ın içmeli suyudur. Allah'ın yarattığı çaylardan, sulardan getirilir, boruyla çekilir, onu da insanlar içirler. Kardeşim, buna ne maya koyulur ki? Neden o bağlaştı? Niye bağlaşsın o su? Neyi nedir? Ne oldu ki? Boru, tezden böğründen boru mu çekildi? Yok. Bu kimlerinse cimlerine akır. Rəşmən Bey, hatırlıyorsunuzsa Azersu'nun keçmiş sədri Qorxmaz Hüseynov'un büyük bir villasını yukarıdan çekip paylaşmışlar. Bu pullar hardan belə deyək kazanılmıştı? Oğul, vallahi ben maaşla dolanan adamam. Ben bilmirəm maaşla ilə villa tikilə bilməzdi. Soruşmalıdır dövlətdə. Sənin bütün bilirsiniz ki bu adamdan soruşulmalıdır bu villanı hardan almışsan. Onu ben hər baxmışam içində qızıl suyla basılmış şeylər. İnsan baxanda sadəcə dəhşətə gəlir. Dəhşətə niyə gəlir? Yox, olmalıdır, olar da olmalıdır. Ancaq sən dövlət işçisən, dövlət işçisinin o qədər pul ola bilməz, qardaşım. O adam iş adamı. İş adamı ayrıdır, dövlət adamı ayrıdır. Dövlət dövlətçiliyi qoruyur. Bizdə dövlətçilik yoxdur, elə bil bir şirkətdir. Kimsə onu idarə edir. Mən pulu çox alacağım, sən az verəcəm. Belə şey ola bilməz. Kapitalizmin ən murdar forması imperializmdir. Bax, o dövrü elə bil ki, biz qısa müddətdə imperializmə gəldik, çatdıq. Bu düzgün üsul deyil. Mən sənə açıq deyirəm, təkcə su mu, benzin mi, nə bilim nə, benzin qalxdısa hər şey qalxacaq. Hər şey benzinlə idarə olunur. Zəncir və ayıq səadət əlaqəlidir bir-birinə. Bəli, əlaqəlidir bir-birinə. Mən bu bahalaşmanı qəbul etmirəm. Pul lazımdır, başqa yerdən pul tapılsın. Millətin bu kökə düşməsinin səbəbkarı axtarılmalıdır. Kimdir bu? Bilirəm müharibə olub, bilirəm çoxlu pullar xərclənib, onların hamısını bilərəkdən yol tapılmalıdır, iz tapılmalıdır. Cəmaatın belə, həmi işləmir cəmaat, həmi pulu yoxdur, həm də onun üstünə sən əlavə gəlir qoy, bu ola bilməz belə. Hər bir dövlətin əsas vəzifəsi xalqının rifah halının yaxşılaşmasına yönəlməlidir. İldən ilə bunu bağlaşdırmaqla qalıyor. Xaricdə belədir. Xaricdə ki maaşı vermişsən axı sən. Elədir, doğrudur. Xaricdə belədir. Suyun qiyməti bahadır. Olsun baha. Amma xaricdə ən az aşağı işləməyən adama 2000 euro pul verirlər. Sən verirsən işləməyən adama. İşləyən adama heç o qədər maaş ala bilmir. Sən maaş 300 manat, 500 manat arası və su da o da nəyə məsəl edir? Heç nə, yol puluna, mən siqaret çəkənəm siqaretə. Çatmır ki, bunlar deməklə deyil. Bu insanlar, məmurlardan xahiş edirəm, təvəqqə edirəm. Bir oturun da papağınızı qavağınıza qoyun, bu milləti də düşünün. Bu milləti də düşünün, bu millət elə belə millət deyil. Bu millət gördüyünüz 44 günə Qarabağ necə aldı? Heç kəs yadına belə sala bilməz ki, Qarabağ alınsın. Bu böyük qələbədir. Bu qələbəni bizə qan uddurdular.
Qələbədən bir ay keçməmiş suyu bağlaşdırdılar. Nə bilim, bu benzini bağlaşdırdılar. Belə şeylər yaramaz, xalqına qarşı gedirsən. Əziz məmurlar, əziz tarif şurası, sən eləyirsənsə də sən də düz eləmirsən. Deyən sənin də bir balaca varın dövlətin var, onun üçün eləyirsən insanlar bu günə salırsan. Ayıbdır. Xalqının qədrini bilməyən dövlət, dövlət deyil. Ondan hökumət ola bilməz. Düzəltməlidir bunların hamısı, hamısı düzəlməlidir. Doğrudur, bəli. Mən belə hesab eləyirəm. Rəşməlim, bu sonuncu bahalaşma qərarından, yəni oktyabrın 16-sında verilən qərardan sonra Prezident İlham Əliyev əhalinin sosial rifah halının yaxşılaşdırılması məqsədi ilə əlavə tədbirlər haqqında sərəncam imzaladı. Eyni zamanda bu günlərdə də artıq 2022-ci il üçün ehtiyac meyarı və yaşayış minimum dəyəri atılıb. Ehtiyac meyarı 170 manatdan 200 manata, yaşayış minimum isə 196 manatdan 205 manata atılıb. Yəni cəmi 9 manat fərq var burada. Ehtiyac meyarında isə 30 manat. Bu bahalaşmaya, bu artımlar uyğundurmu sizcə? Qətiyyən yox. Qətiyyən yox. Siz nə danışırsınız? Qazın pulu nə qədər? Özdə, mən bir şey deyim, buradan da deyirəm mən. Əziz qaza baxanlar, qazın rəhbərləri, bizim rayonlarımızın çoxunun kəndlərdə qaz yoxdur. Məsələn, mən Gədəbəyliyəm. Bəli. Gədəbəy sərhəd zonasıdır. Onlar oradan qaçıb gəlirlər, şəhərə tökülürlər. Qışda çox soyuq olur. Oranın elə kəndləri var, qazlaşdırılmıyor. Buna qazlaşdırmaq lazımdır. Halbuki Türkistanda erməni kilsəsinə qaz verirlər. Bəli, erməni kilsəsinə qaz verirlər. Nə bilim, mən xaricə qaz satırlar. Bu qazı hələ özünə sat da. Ucuz satın, öz xalqındır. Qıracaqsan yoxdan bunu. Belə olmaz. İnsanları düşünmək lazımdır. İnsan faktorunu anlamaq lazımdır. Əziz insanlar, əziz məmurlar, əziz nazirlər. Çox xahiş edirəm, təvəqqə edirəm. Bir yönünüzü bu millətə çevirin. Arxanızı çevirməyin bu millətə. Çox təvəqqə edirəm sizdən. Bu millət elə belə millət deyil, ha. Heç kəs, mən açıq deyirəm, o qazandığı pulun hamısını yeməyib. Onun hamısını bilmirəm haraya gedəcəksin. Bir Allahınızı da düşünün. Yuxarıdakı Allahı da bilin. Adamlar var, aylarla ət tapıb çörək yiyə bilmir. Bu bahalaşma nəyə lazım idi? Nəyə artırırsan, nə iş artırırsan? Mən başa düşə bilmədim. Bu nədir, bu nədir? Həmi buradan belirirsən, oradan da 5 mat, 6 mat artırırsan. Kim anladırıq? Özümüzü mi anladırıq? Ayıbdır da. Vallahi ayıbdır. Mən anlatmaq istəyirsinizsə, mən anlata bilməzsiniz. Mən sizə o tarif şurasına da deyirəm, o bəzi məmurlara da deyirəm. Mən anlata bilməzsən, sənin savadın çatmır mən anlatmağa. Amma pulun çoxdur, bilirəm. Amma pulu sən biləm ki, vallah qazan, al, rüşvət al. Ana qayrısan, qazanırsan, qazan. Amma onu heç olmasa dövrüyə bıraq, qoy manat gətirsin. Qoy heç olmasa bizim nəyimiz çoxalsın, bizim büdcəmiz çoxalsın. 10 il, 15 il deyilə 16 milyarddan 20 milyard arasında. Belə büdcə olmur axı. Artmalıdır, insan da artır, büdcə artmır. İnsan artır, büdcə belə yerində qalır. İndi təzə 5 manatlıq eləyiblər. 5 manatlığın üstünə baxın. Orada bizim şairlərin, yazıcıların heykəlləri var. Bu tərəfdə qədim Azərbaycan yazısı var. Onları ləğv eləyib də, oraya birilərə şəkil çəkiblər, nə çəkiblər. Bu nə demək də? Köhnə 5 manatdan indiki 5 manat arasındakı fərqə baxır. Onlar, biz diqqət edin, xahiş edin, köhnə 5-liyi ilə təzə 5-liyi yoxlayın, görün. Orada bizim bir neçə şairlərin heykəlləri qoyulub. Onları yox eləyiblər bütün. Bu 5-liyikdə yarpaqdır mı, bilmirəm, lələkdir mi, nə deməkdir, lələk nə işarəsidir, mən başa düşə bilmirəm. Biz qaz olub uçacaq mı, nədir bu? Bir buna diqqət eləyən var mı? Buna baxan var mı? Bu ölkəni bir ideoloji cəhətdən baxmaq lazımdır.
Vallahi başa düşmürüm, ülkede ne var? Burada görürsen bizim tarih kitaplarının üstünde Ermeni bayrağı çıkıyor. Öyle, öyle. Neyse de. Hiç kes de bilirsen cevap vermir. Hiç kes de bunu araştırmır. Hiç kes de bunu bakmış ki kim idi? Mesuliyetsizlikti. Katiyen bile olabilmez. Ülke düzelmelidir, kayda kanun yaranmalıdır ülkede. Kayda kanun, bizim gazilerimizin gününe saatine bak yolu bağlayırlar. Bəli, elə mən o məsələyə də toxunacaqdım, Rəşid müəllim. Xatırlayırsınızsa bu 2 gün bundan öncə idi. Hansı ki Füzuli Beynəlxalq Hava Limanının açılışı günü Erdoğan Füzuliyə səfər etmişdi. Bakıda da eyni zamanda qazilər yolu bağlamışdı. Yəni bir tərəfdə baxırsan ürək açan bir mənzərə, digər tərəfdə isə xoş olmayan bir mənzərə yaranmışdı Bakı şəhərində. Bu təzadlı vəziyyəti, bu daxildə bu vəziyyəti niyə yaradırlar? Kimlər maraqlıdır bu məsələdə? Valla mən başa düşmürəm. Bu ölkənin prezidentin əleyhinə gedən adamlar var. Bak özdə yuxarıda oturanlardan kimsə mən bilmirəm. Onlar yəqin prezident özü başa düşür ki bunu kimsə eləyir. Bir tərəfdən qazi yolu kəsir. Bir tərəfdən qonağımız Erdoğan kimi insan gəlib. Erdoğan dünya türklərinin, dünya müsəlman ölkəsinin ən böyük nəydi? Figurudur. Bu gəlib bizim ölkəmizə biz sevinməliyik. Mən ondan da çox qorxuram. Bilirsən, indi bu saatca güman olunur ki, Rusya Şuşanın ətrafına, Hadrutun ətrafına çoxlu tanklar, toplar gətirir. Tankla, topla sülh olur. Qardaşım, çox güman ki, onlar onu alacaqlar. Bilmirəm, nə məsələdir bu? Gizli bir oyun gedir bu Azərbaycanın üstə. Bu, tələyə düşə bilərik. Çox xahiş edirəm, diqqətlə araşdırın, bilin. Bilmirəm, nə danışırsınız gizli, kimlər danışır, nələr olub. Bu, mən elə bu Qarabağ alınanda dedim ki, mənə yarımçıq Qarabağ lazım deyildi. Yarımçıq Qarabağ lazım deyildi. Erməni bizim vətəndaşımızdır. Azərbaycan qanunlarına tabi olursa yaşasın. Yoxsa erməni ilə mən yaşaya bilmərəm, çıxsın, rədd olsun, geçsinlər. Bu bitir. Doğru tamamıyla. Bir defa olar, iki defa olar, üç defa olar. Yine tekrar edelim. Ermeni benim vatandaşımdır. Torpağı bizimdir. Ermeni sen ayrısa. Eyemleri sen benim kanunlarıma tabi olup yaşayacaksansa yaşa dinen vatandaşmışsınız. Hamınız bizle beraber hüquqa malisiniz. Ama ki o ki kaldı ki sen gene orada bana atom bombası kimi orada bomba koyursansa olmaz. Eğer benim kanıma tabi olmuşsansa orada bir Ermeni kalmamalıdır. Bir nefer Ermeni kalmamalı. Hamı çıkıp gitmelidir. Vessalam. Bunun başkası yolu yoktur. Ben Ermeniyle yüzbe yüz yaşayabilmem onda. Vessalam. Kurtardık bunları. Oraya bilirsen muharebe gözlenir çoğu. Ben böyle hesap edirim. Valla öz düşüncemi derim. Erdoğan oranın aeroportu zada çıkmağa zada gelmiyor. Bir. Oraya gelmiyor. Yani tehlike görürsün siz. Tehlikeli gelip ki tehlike görürsün. Sen ne diyorsun? Ay ülke, ay vatandaşlar. Bu insanlar düşünmelidirler. Düşünmelidirler. Bizim vatandaşlarımız Azerbaycan halkı çok güvveli bir halktı. Güdretli halktı. Namuslu, gayretli halktı. Ele bile halk değil. Yazıktı bunu. Hem bir taraftan acından öldürürsen, bir taraftan muharebe yaparak kırdırırız. Ha, bir diğer taraftan deputatlara da sözüm. 190 manat uşaq pulu vermişsiniz. Bu 190 manat nedir 190 manat? Ne kadar uşaq var hocam? Hesaplayın da bunu. Bu kadar olmaz axı bu. Bu uşaq yaxşı yeməlidir, içməlidir ki böyüyəndə də muskullu olsun və o tüfəngi götürə bilsin. Sənin o karabin, nə bilim o beşarçılarını, nə bilim mən o avtomatını götürə bilmirindi uşaqlar. Arıqdılar hamısı, cılazdılar hamısı. Bunların hamısına yaxşı bəsləmək lazımdır ki, öz oraya gedən kəsifların uşağıdır. Kəsifların uşaqlarına verin 190 manat. Deputatlar niyə tələb eləmirlər Rəşid müəllim? Baxırsan, bir iki nəfər deputatdan başqa tələb edən yoxdur. Əvvəldə bir ikisi tələb elədi, ondan sonra da tamam dayandılar. Niyə tələb, niyə vermirlər? Mən onu bilmirəm, mən onu özləri bilər. Onlara elə adamlar seçiblər ki, deputatlarımız, vallahi deyirəm, bəzi deputat, elə deputatlarımız, çox yaxşı işləyən deputatlarımız var. Çox ağıllı, sabahlı, mən tanıdığım deputatlar var.
İçinde eləsi de var, çok yağmurçudular. Çok yağmurçudular. Hakkı deyirəm. Sənlar bir danışığına bak, bir yazısına bakına. Elə deputat var, il boyunda bir dəfə onun səsini sən eşitməmsən. Doğru. Heç kəs de eşitməyir. Və nədir bu? Bu nə deputatdır bu? Belə deputat olur. Hələ yazıq, Üzeyir Hacıbəyov oğul. Təhsil onun musiqisinə görə Üzeyir Hacıbəyov deyil. Üzeyir Hacıbəyli teletonlar yazıb. Gör nə deyil, nə yazıb. Deyir parlament, fransızca parla sözündən götürülür. Orada danışmaq lazımdır, müzakirə eləmək lazımdır. Bir şeyin axtarıb hamı yığılıb bir düzünü tapmaq lazımdır, düz yolunu. Həll yolunu tapmaq lazımdır. Parlament parla sözündən götürülüb. Danışmaq deməkdir. Duma, duma eləmək, fikirləşib danışmaq lazımdır. Elədir. Bizdə də məclis var. Bizdə də toy məclisi var, yas məclisi var. Toy məclisində deyir, tamada danışır, danışır, axırda biz əl çalır. Danışmaq yoxdur. Yəni məclis yəni, bir adam bəyənmirsiniz belə başa düşürəm. Məclis, bizim məclisdə danışmaq var mı? Müzakirə var mı ki danışsınlar o deputatları? Nə müzakirəsi ediblər ki danışırlarlar? O üzümdən oxu verəsə yeni şey deyirlər. Bu Milli Məclis, deməli, bir var deyir, toy məclisi, bir də var yas məclisi. Yas məclisində də molla oxuyur, biz də axırda amin deyirik. Bu bitdi bununla. Heç kəs bir müzakirə ilə, bizdə müzakirə heç nə olunmur. Bizim, bax, Üzeyir Hacıbəyov dövründə, bax, bunu yazıb oğul, bax, bu günümüz üçün mü yazıb, bilmirəm, mən başa düşmürəm. Yəni, insanlar bilməlidirlər, bunlar vətəndaşdırlar. Ay deputat, ha, qorxan kişinin oğlu olmaz, bir. Qorxan kişinin dövləti ola bilməz. Ölümündən qorxan millətin dövləti ola bilməz. Ha, bu dövləti əldən verməyin, ay bala. Bu dövlətimiz gözəl dövlətdir. Azərbaycanın xəritəsini önünüzə gələndə bir baxın, əziz insanlar, əziz mənim vətəndaşlarım. Azərbaycanın sərhədində Azərbaycan torpağından başqa bir dövlətin torpağı yoxdur. Ayıbdır. Verə-verə gedirik, sata-sata gedirik. Heç kəs də cəzalanmır, kim satdı, kim verdi, kim tutuldu. Bu müharibədə bilirsən nə qədər satqınlar oldu? Elə doğdu. Nə qədər satqınlar oldu? Nə qədər bizim insanlarımız havayı qırıldı. Satqınları üzərə çıxardan yoxdur, amma hansı ki onlar üzərə çıxarılıb məsuliyyətə cəlb olunmalıdırlar. Onların adlarını çəkən var mı? Yox, heç. Deyirəm ki, bax, o kitabın üstündə Ermənistanın bayrağı var. Bunu kimsə çap eləyib, kimsə zakaz verib, kimsə olur. Mən görməmişəm sözü yoxdur, tutulmalıdır o adam. Bəli. Mənim dövlətimə qarşı xəyanətdir bu. Mənim millətimə qarşı xəyanətdir bu. Kim olur olsun? Onun konkret müəllifi var. Qardaşım, mən açıq deyirəm. Bizim Azərbaycanda bu saat iki cür insanı var. Bir qrupu tamamilə prezidentin əleyhinə gedir. Elə deyirlər ki, orta qarışsın, ortalıq qarışsın. Pis vəziyyətdəyik, bəlkə prezident bilmir bunları. Demirlər bunları. Bilmirlər, açıq deyirəm sizə. Bir qrup adam var tamamilə onun əksinə gedir. Bir qrup da var prezidentimizin tərəfindən. Bu belə şey ola bilməz. Belə şey ola bilməz. Vətənimizi sevməlidir hər bir adam. Torpağımızı, ana vətəndir bu. Bax, ana deyəndə torpaq. Torpaq deyəndə vətən. Vətən deyəndə məmləkət. Məmləkət deyəndə dövlət başa çıxır. Bu beş şeyi sevməyən adam insan deyil. Vicdansızdır o. Anasını sevməyən adam vicdan olar mı? Torpağını sevməyən, vətənini sevməyən adam vicdan olar mı? Bu beş amil hər bir adam çox sevməlidir o. Rəşid müəllim, yəqin siz də eşitdiniz, bu yaxınlarda deputat Musa Quliyev bir fikir səsləndirdi və o ictimaiyyətdə, sosial şəbəkədə ciddi müzakirə oldu. O bildirmişdi ki, qadınlar evdə işlədikləri üçün kişilər qadınlarına pul ödəməlidir. Musa Quliyev həkimdir. Buna da çox ciddi etirazlar oldu. Sonradan da o dedi ki, mən bunu zarafatla demişəm. Yəni, birbaşa mənasında yox. Dolayısıyla qadınlara hürmət məqsədindən. Amma o konkret konferansda bu çıxışını bildirmişdi. Rəsmi bir şəxs deputat zarafat etməlidir mi elə bir yerdə? Elə bir yerdə eləməməlidir. Musa Quliyev mən tanıram, həkimdir. Ağıllı adamdır. O nə tərul, vahanın ağzından çıxıb.
Deməli, o adam o arvada pul ödəyir ki, oğul, o levi saxlayır arvada. Bir öyüdə çansə, sən büdcən öyüdə olmalıdırsa. Öyüdən öyüdə. Bu cibinə çıxardı, bu cibinə qoyursa. Yox, Musa müəllim, mən inanmıram, bu zarafat nə tər olur, ya da dilindən çıxa bilər. Kişi kadından nə pul ödəyəcək, nə ödəyəcək? Deməli, sən kadrına nə kimi baxırsan? Aslında bu evde ne şey yaşıyorsan onda? Doğru ben. Ne şey yaşıyorsan bu evde? Pul verende aslında düzgün bakılmıyor. Yani. Yani pul mu ver? Sen arvada pul mu veriyorsun? Ailen bütçesi bir yerde olandır. Bütçesi var ona verirsen ailen dolandır. Yani aile onda, aile ne de... Yok ben de hesap edemiyorum. O Musa müellimin nesi olup diyor. Ya zarafatla deyip ya bilmeden deyip. Yani deməliymiş ki, yəqin hörmət eləmə lazım qadına, doğrudan da evdə işləyir. Sağ olsun. Həm işə gedir, həm evdə işləyir. Yəni, qadına hörmət eləmə lazım bu mənada. Amma pul verir demək düzgün məsələdir, ayrım sənə əllim. Rəşməlim, elə deputatlardan söz düşmüşkən, bu günlərdə bu deputat Cavanşir Paşazadə də sosial şəbəkədə gündəm oldu. O öz yazdığı statusa görə gündəm olmuşdu. Statusda nəzərinizə çatdırım ki, Azərbaycan sözünü Azərbaycan yazmışdı, prezident sözündə prezident. Nəsə, ortoqrafik səhvlərə yol vermişdi, bəli. Onda mən, o deputatları sağ olsun ki, onlar danışmırlar, yazmırlar. Onlar yazsalar, onların da zibilləri çıxarar. Çox elədir, savasızlar çox, bəzilər, vallahi həqiqət deyirəm. Nə dövlət qanunlarını bilirlər, nə hökumət qanunlarını bilirlər. Çox o gələndən gəlib orada oturur, səs qaldırır, bilirsən. Elə bilirsən, hamısı bilir onları. Bəs niyə seçiliblər onlar deputat kimi? Onları imla dərsi demirlər, inşa dərsi demirlər, oturub yazsın ki, onu da ki, seçsin. O başqa kriterilərini seçirlər o. Deyirsən, mənim xalam oğlusan, geç başa, burada vəzifə verirəm. Belə şeylər ləğv olunmalıdır, qutarmalıdır. Qovumumdur, gəl bura. Flankəsdir, gəl bura. Belə şeylər olmamalıdır o. Bu, indi yaxşıdır biraz. Dövlət qulluğuna imtihan verirlər. Bəli. Gedir verirsən, savadını yoxlayırlar. Öz sənətini yoxlayırlar. Oğul, mən məsəl üçün deyirəm. Mən medyusda işləyirəm, bir kafedrada işləyirəm. Bütün, bir də görürsən ki, kafedrada cavan adam gəlir, müəllim olmaq istəyir. Müəllim olmaq üçün olur. Gərək, bax, bu kitabdır sağ ol, bu sənin sənətindir. Bu kitabı başdan ayağa bilməlisən ki, sən tələbə qarşısına çıxırsan, ha. Utanmayasan da? Utanmaq, tələbə lağır qoyur, inəyir adam. Oğul, burada da bəs-bəsdir. Mən deyirəm ki, müəllim keçməsi üçün bunlara bir il, iki il vaxt verir. Bəs-bəs bu ürək qan damar sistemidir, bu qan dövranıdır, bu tənəffüsdür, bu nəvlin təzimdir, bu ifraqatdır, bu ayrı-ayrı verilsin komissiya. Hamısını bu danışmalıdır kitabı. Oradan bir sual verdim, sən bildin, buradan bir sual, yüngül sual verdim, bildin, elə şey yoxdur. Bu kitabı hamısını danışmalısan. Yəni kitabın bir bəhsini. Bəli. Danışdın, bunu verdin, keç. Obrisini gələn dəfə, obrisini gələn dəfə və kitabı axırda verdin, sən müəllim olarsan uşağın içində buraxmaq olar, tələbənin içərisində buraxmaq olar sən. Yəni, sən tələbəyə cavab verirsin. Bizə deyirsiniz, bizim soru şuna, niyə bizim bütün nazirlər və başqa məmurlarımız biri də Bakıda zada getmirlər, xəstəxanaya gedib yatmırlar, niyə? Bəyənmirlər də ona görə. Bəyənmirlər çox, nəyə görə? Özləri buraxdığı tələbələri tanıyırlar. Qardaşım, xaricinki bundan artıqdır mı? Valla bizim tələbələr. İnan, bax, bu dəqiqə mən medyusda dərs deyirəm. Bir il, il yarım da iki ildir onlayn dərs deyirdilər də müəllimlər. Mən birinci kursdan gələn tələbələr, indi dərs keçməmiş birbaşa müəllim görürüm. İnanırsınız, otururlar uşaqlar, necə qulaq asırlar. Necə savadlı uşaqlar var, necə ağıllı, necə öyrənməyə çalışan adam var. Bəs niyə nazirlərimiz xaricdə müalicə olunmalı? Deyə niyə gedirlər? Oğul, indi bax birinci kursda bizim tibbə aid olmayan bir çox predmetlərimiz var. Biz keçirik din tarixi, biz keçirik tarix təcrübə, tarix müəllim olacaq. Əvvəllər fizikultura dərsi var, hoplanmağa getməlisən. Nə bilim mən, oğul, nələr var? Artıq dərslər var, yüklüyürlər. Yükü çoxdur tələbənin. Tələbənin yükü. Amma tibbə aid azdır.
Yine birileri yaxşı oldu. Evveller fizyologiyadan 7-ci leksiya vermişdiler. Hacettepe Üniversitesi'nde fizyologiyadan 581 saat ders geçirdiler o. Bizde 120 saat. Tap görüm. Türkiye'de güvveli tələb olacak yoksa burada? Tabii ki orada güvve olacak. O kadar saatin karşısında necə olmaz? Yani bunun bizimkinin əvəzinə felsefeden 15 saat, 15 leksiyadır bizden, indi gene 10 eləyiblər, 7 də üçünü artırıblar. Onu da praktikadan kəsib oraya veriblər. Bilmirəm kimin üsuludur bu. Bilmirəm kim eləyir bunu. Bunlar bilirsən düzəlməlidir hamısı ay ol. Vətən bizimdir. Dövlət bizimdir. Bu xalq da bizimdir. Heç kəs bu dünyadan heç nə aparan deyil. Siz bu problemlə öz üstüyə Medunstun rəhbərinin qarşısında qaldırmısınızmı ki, tələbələrin saat yükündə problem var? Çox gözəl, açıq deyirəm mən siz. Mən açıq danışanım, heç kəsdən də qorxmuram bir Allahdan başqa. Bizim rektorumuz gələndən bəri demək olar ki, mən 90%, 85% rüşvəti yığım. Biləsiniz bunu, bilin, mən açıq danışıram burada. Bütün dünya işsin bunu. Medüstü bazar kimi bir şeydi ki. Bilirsən neydi? O uşaq oxuyar mı onu? Tabii ki bazar olan yerde kim oxuyar? Kim oxuyar? Yani çok güvenli işler gelir Medüstü'den bu saat. Düzgün işler gelir. Bak bu işleri özelinde de bizim rektorumuzdur. Elə nizama salıb ki, çok adamlar var idi ki, bəzilərini çıxarda bilmədiyi halda ləğv elədi o kafedradan, ayrı-ayrı kafedrada saldı ki, orada zad olsun, eləyənməsin heç nə, hələ heç nə çatmaz. Bilirsən nə tərdi, mümkün deyə o, çətindir. Amma mən açıq deyirəm, bu rektorumuz çox mənim xoşuma gələn adamdır, düzgün adamdır, haqqına adamdır, oxumağın tərəfdarıdır. İndi bilirsən nə edir? Pandemiya dövründə. Bəli. İnanırsan. Deməli bir qruppadan bir adam xəstələnə bilər. Elədimi? O qruppa 2 həftə onlayn dərs keçəcək. Düz eləyir. 2 həftə yayılma müddəti budur. Olmadısa 2 həftə dava gəlin dərsiniz davam etdir. Onlayn-la çətin dərs demək olur. Rəşməli, belə onlayn təhsildən söz saldınız. Özünüz də bu sistemin içərisində olan adamsınız. Bəli. Bu günlərdə bilirsiniz ki, bu pandemi ilə əlaqədar məktəblər distant təhsilə keçir. Bəzi valideynlər məktəblərin bağlanmasının tərəfdarıdır, bəziləri yox. Ümumiyyətlə, bugün bu pandemiya durumunu necə qiymətləndirirsiniz? Bu təhsil sisteminə vurduğu zərəri, məktəblər bağlanmalıdırmı, vəziyyət necə olmalıdır? Mən belə hesab edirəm ki, və doğru deyir bizim institut, çox ağıllıdır bir şeydir. Bu xəstəliyin 2 həftə müddəti var. 2 həftədən sana keçdisə keçdi. Qrupada bir üçümüz idi, məsəl üçün. Bəli. Mən xəstələnmişəm, məsəl üçün. 2 həftə sən ayrılmazsan, kənarda durmazsan. 2 həftədən xəstələndin. Xəstələnmədin, gəlib qoşulursan sağlam adama. Düz eləyirlər, məktəbləri bağlanmasın. Əgər qrupada, bir sinifdə, bir şagird xəstələnibsə, onlara online 2 həftə dərs keçilsin. 2-ci həftə online dərs. Sonra yenə məktəbə gəlsinlər. Bütün elmdən aralanıb insan. Ay oğul, xəstələndən xəstələnəcək. Bu insanların əksəriyyəti, hamısı bəlkə də nəzərdə tutublar ki, bunlar bu xəstəliyə tutulacaqlar. Bəlkə də bunu. Yalnız immuniteti yüksək olan adamlar tutulmayacaq. Vaksin vurdurmaq lazımdır, heç olmasa olsa da yüngül keçirsin. Yəni, bunları deməkdə məqsədim odur ki, çox düzgün yol, məktəbləri bağlamaq olmaz. Kim deyirsə, o adamlar ki, bu başa düşmüş elm nədir, xalq nədir, elə qarını doydurmaq üçün deyil bu insan. İnsan dövlətimiz üçün, xalqımız üçün inkişaf eləməlidir. Savadlı evlatlar bizim, nə balalar varsa hamısı savadsızlığımızın ucubatından başımıza gəlir. Bax, o bağla deyən adam savadsız adamdır. Kimsə, alimsə, akademiksə də savadsız adamdır. Yəni, məktəblərin bağlanmasını özgün hesab etmirsiniz. Mən qətiyyən. Məktəbdə bir sinifdə, bir qrupada bir dənə koronavirus tapıldı mı? Hamısını bağlayırlar bunlar. Niyə?
Hemen sınıfın talebelerine git evinizden size müellim online ders verir. 2 hafta, 14 gün. 14 güne hastalanan daha gelin tane dersimle. Bu böyle olmalıdır. Yani dersi katiyen mektepleri, institutları bağlamak olmaz, düzgün değil. Bundan siz hiç ne kazanabilmeyeceksiniz. Onsuz da bu olan olacak, zayıf adamlar mütlak tutulacak, ölen de mütlak ölecek. Bunu sen hiç neyle verirsin. Reşmelim, bu... Bir de vaksin vurdursunlar. Vaksin vurdurmak dediniz. Yeri gelmişken siz özünüz vaksin vurdurmuşsunuz. Elbette ki. Çünkü taraftarsınız vaksin vurdurmağın. Ben bunu başa düşürem ne demek de o. Vaksin, bak ümumiyyətle. Vaksin ne de, hamı deyir, frazeli ne de o, onu çok tərif edir Amerika. O diri mikrobdur. Yani çok diri yok, az miqdardasını vururlar. Yani bu virüsün o 40'dan çok geni var. 40'dan çok geni olan virüse antitel vaksin hazırlamak için 15-20 yıl vakt lazım. Sen onu bildin yoksa yok. 15 yıl geçip bu koronavirüs olan. Yok. 2 yıl geçip artık. 2 yıl. Bu 2 yıl ərzində yaranan vaksin o. O genlerin 5'ine, 6'sına, 10'una, 15'ine karşı yaranandı. Bu kalanları hele durur. Yani bunların bu 5-6'sı azalıbsa hasta da yüngül kesilir. Sizin sözünüzden belirtiniz üstüne biz 15 yıl bu pandemiyle yaşamalıyız. Yok. Bana da gelir ki bak ben bunu ben bilmiyorum oğul bu ne işti. Ben açık derim. Bunu ben Yelizaveta'nın dilinden içtim, İngiltere'nin kraliçası. Böyle. O dedi ki bizim krallığımız kurtarır, krallığımızı Jakobson'un doların başnaziri ona veririk biz. Öz de bu koronavirüsün 5 atakası olacak. 5 hücumu olacak. 4'ü gedi, şimdi bu 5'incidir. Meyla gel ki Mart, Aprila, onun dediğin düzdüse, yakın onların ellerinle olur bunlara hamsa o. Yani idare olunur diyorsunuz. İdare olunur böyle. Bu ayın Mart, April, May ayına kadar belki kurtardı. Eğer Elizaveta'nın dediği düzdüse. Ben bilmiyorum o. Bu virüs ile de çevrilir. Çevrilir gelir bu virüs o. Özleri elir belki ne bilirsen. Reşmelim ele bu koronavirüsten söz düşmüşken bu sahte pasportların satışı yine devam ediyor. Yine mətbuatı izleyirsen ki hansı həkimler bu sahte covid pasportu sattığına göre hep sonlu. Bak bu təbibin sədri de değişti. Bu mesele gündemden düşmür. Niye insanlar bu sahte pasportu almakta maraqlıdırlar? Ya satmağa imkan verilir buna? Çünkü oğul ben size bir şey deyim. Biz evvelceden səhvlər elədik. Bilirsən, dünya səhiyyə təşkili var. Bəli. Onun dediklerinden getdilər buralarımızı. Bizim ölkəmizdə virusologiya institutu var. Bunu da hələ o birinci katib olan özü, kim idi birinci katib? Yusifoviç deyirdiləri. Saraydan olan, xataya bilmirəm. Mərkəzi komitənin birinci katib olan da özü işten çıkandan sonra virüsologiyanın direktörü oldu. O virüsologiya institutunda o 200'den çok alim işleyir. Cəmi 481 adam orada işleyir. O kalanların spriyatçısı var, laborantı var, kömükçiler var. Teknikçiler. Teknikçiler. Yani bir defa ben görmedim ki o virüsologiya institutundan bir tane virüsologu çağırsınlar, soruşsunlar. Bir de bunun yayılma yolları var. Bunun yayılma yolları epidemiologlar. Bizde en yaxşı kafedramız var, çok güzel epidemiologumuz var. Bir defa çağırıp onu demediler, bu ne ter yayılır, niye yayılır? Menden, sen de menden sorursan. Ben fiziyologum, ben bilmeyebilirim, ben yalan aşağı. Öyledir, böyle. Düz de demeyebilirim. Ben okuduklarımla, o vaxt okuduklarım, neçel bundan qabağın üstü okuduğumlarla göre deyirəm ki, virus belədir bu virus. Ben onu bilirəm ki, bu virus hüceyrənin içində yaşayır. Ben onları hamısını başa düşürəm. Ama buna karşı yaratmak, çetin işte, elə belə bilməyin, asan işte o. Reşmel, bir məsələ ilə bağlı da fikrinizi almaq istərdim. Bugünlərdə gündəm olan bu məsələ budur ki, Gəncədə şəhid anası, səhv etmirəm, sadı soyadı Rüsalə Məmmədovadır. Bu xanım dəfələrlə Gəncə şəhər icra hakimiyyətinə müraciət etdiyini deyir, kərədə qalmağına baxmayaraq şəhid anası da olsa buna
Gəncəcə hakimiyyətindən bir kömək olmadığını deyir. Bundan sonra da artıq məlum məsələdir ki, xanım intihara cəhd edib, xəstəxanadaydı bu günlərdə. Bəli. Dünən səhər gün səhv etmirəmsə, icra başçısı Niyazi Bayramov xəstəxanada xanıma baş çəkdi. Niyə çəkir? Həmin xanım. Niyə qəbul eləmir vaxtında onunla baş çəkir? Bax, maraqlıdır bu icra başçısı, bu şəhid anasını bu həddə niyə çatdırır? Bax, bu məsələ ilə bağlı sizin də bir mövqeyinizi bölüşməyi istəyirəm. Mən sizə bir şey deyim, ay ol. Mən hamısını demək olmaz. İcra başçıları çoxdur. Mən bizdə də olub Kədəbəydə. İndi bizim icra başçımız hələ təyin olunmuyor. Bizimkini böyütdülər, düz elədilər. Mən təşəkkür edirəm ki, onu kimi savadlı adam. İnanırsınız, o şəhid, mən şəhidlərə deməli, xaricdən, Moskvadan zadda yaşayan Kədəbəylərə dedim ki, Kədəbəydə şəhidlər var, kasıb ailələrdir. Pul göndərdilər, 4 nəfər getdi, yox, pulları onlara payladı. Biri də təzə gəlmişdir. Bizim icra başçısı cənazənin altına girib apararaq bütün başçılar işçilər də bir yerdə. Bəzi adamlar da məni tənqid edir ki, sən niyə onu tərifləmir? Niyə tərifləmir? Bu həqiqət axı. Bunu gözümlə görmüşəm. Düzü demək lazımdır. Siz elə hər şeyə qara deyib deməklə deyil axı. Ədalətsiz yanaşmaqdır bunlar. Düzü düz demək lazımdır. Elədir, bəli. Belə bizim icra başçılarımız da var. Amma bir çox icra başçısı, oğul, mən onların adlarını kiçik padşahlar qoymuşam. Kiçik padşahlar. Heç kəs saymırlar. Belə adamlar var. Heç bir adam qəbul eləmiflər. Elə qəbul eləmiflər. Mən sənə açıq deyirəm. Bundan qabaq, o da mənim dostum, yaxın adam dostum idi, yaxın dəndə dostum idi. Mən onun özünə dedim ki, sən Gədəbəyə gəlmirsən, bir dənə inanırsın adam qəbul eləmədi. Neçə il orada icra başçısı ol, qəbul eləmir, heç kəs. Amma bu adam bütün yasda, hətoyda, hər yerdə. O dediyiniz hansıdır, əvvəlki icra başçısı? Əvvəlkinin adı yadımdan çıxdı. Ramiz idi deyəsən. O qəbul eləmirdi deyirsən. Eləmirdi heç kəs. Üzüm dost idi, bilirsən, çağırırdı mən. Mən deyirdim ki, buraları təmizlə, Gədəbəy bir gündə olmalıdır. Deyirdim, eləyirdilər. Amma bir adamın, bu insana görə sən burada oturursan. İcra başçıları, sənin olduğun yerdəki bütün insanların hamısının hər şeyinə cavabdeh sənsən. Sən hələ başa düşmürsən vəzifəni. Sən insanları qəbul eləmək nədir? Sən insanların evlərinə getməlisən. Sən onların halına soruşmalısan. Yaslarına getməlisən. Sən şəhid ailəsini qəbul eləmirsən, yoturursan orada. Səndən ötürü ölüb, sənin rüşvət yığmanın üçün oturub orada. Niyə özünü öldürdürdülər onlar, güllə qabağını verdilər onlar? Sənə görə mi? Ay cira başçısı. Ha, bəzi cira başçıları. Çoxlarını gördük. Yığdı, pul sonra da türməyə getdi. Bunlar olmasın, yazıqsınız. Puldan ötürü ölümün ayıb. Bax millət, nə də bunlar? Rəşmən, bilirsiniz bu Aqsafan icra başçısı həbsdə rəhmətə getdi. Bu ölüm bunlara dərs olmur mu sizcə? Bunlar bir nəticə çıxartmırlar bundan? Ged onlara sual verdi onu. Deyinə ki, icra başçısı, sənə görk olmadı mı? Gənə rüşvət alırsan, gənə, sən də tutulacaqsan. Cəmaata görə sən oraya icra başçısı olar. Bir o şəhid ailəsinə get, bax gör, necə dolanır. Get bir stəkan çayını iç. Heç kömək deyiləməsən, bir dilin var, ağzın var. Gəlmişəm. Nə olar ki, kömək eləyin də. Bu xalq sənə ermənidir mi bu? Git. Bəlkə sən ermənisən, icra başçıları, bəziləri. Kim şəhid ailələrinə, bizim qazilərimizə, qazi ailələrinə kömək göstərmirsə, o bizdən deyil. Onu bilsinlər, mən buradan elan edirəm. Birincisi, xahiş edirəm, təvəqqə edirəm, bu millət hamısı bizimdir. Nə qədər insan bir mədən var, cırılsın elə o mədən. Nə qədər yersən, daş mı, qızıl mı yersən, Allah evini yıxsın. Bu pullardan bu kasıflara da verin. Onlara da bir şərait yaradın. Bir qorxma deyinə yanında ol. Nə olar ki? Siz kimsiniz axı? Siz bəzirgansınız bəyəm. Sizin haqqınız nədir? Siz bir özünüzü güzgüdə də çox böyük görürsünüz. Əziz icra başçıları. Mən sizə çox böyük hörmətim var. Çox iş görənlər də var. Yaxşı icra başçılar da var. Amma bəziləri də var. Patçaq kimi apar. Onlara balaca patçalar deyirəm, ey bu. Elə düz deyirsiniz, Rəşmən.
Elə o balaca parçaqlardan biri də deyəsən Cəlilabadın yeni təyin olunan icra başçısı Rəşməlim. Yəqin bu izlədiyiniz bir kəy bundan öncə prezident Şəmkirə Cəlilabada yeni icra başçısı təyin edilir. Ancaq heç bir ay, iki ay keçməmiş həmin Cəlilabadın sakinləri icra hakimiyyətinin qarşısında etiraza toplaşmışdılar. Deyir, bizi qəbul eləmir, dinləmir bizi, problemləri eşitmək istəmir. Bu yaxınlarda da bir 3-4 gün olar. Cəlilabadın bir sakin üsyan eləyir ki, bu Kərəm Həsənovun təyin elədiyi bu başçını seçmişsiniz, təyin eləmişsiniz, ancaq heç bir faydası yoxdur. Yəni bu cür hər yerdə demək olar bu eyni vəziyyətdir. Bu kadr seçimi niyə düzgün etmirlər? O kadr seçimi xaloğlu hesabından, dayoğlu, bibioğlu, qovumundur, bacanağımdır, nə bilim, qudayıq. Bu üsulla gedən, uzaq gedənməz o. Mən bilmirəm Kərəm Həsənovun qovumudur nədir. Öcrə başçı sonra gəlibsə, onu qəbul eləməlidir. Eləmirsə, elə şey də olur ki, qəsdən elirlər, yaxşıları pisləndirmək üçün əl altından onu çıxardılan icra başçı oradakı adamlarına deyir, fit deyir. Belə şeylər də var, ha. Siz də fitə getməyin, çox şeylər yox, biz sosial şəbəkədə eşitdiyimizi deyir. Yox, mətbuata sosial şəbəkəyə eşitdiyimizi... Yox, elinin ki, həqiqət ortalığa çıxsın. Bəzən bir səniyə icra başçısı olub orada, orada neçə adamları var, onlara deyir, davay, üsyana çıxın, belə eləyin, bilirsən ətərdir. Bu gələni pisləmək üçün eləyirlər çoxu, bəlkə bir yaxşı adamdır. Gələn çıxın bu reaksiyalara bir cavab versin ki, mənim gördüyüm iş budur, ki ayda bu qədər adam qəbul eləmişəm, bu qədər problem həll etmişəm. Cəmiyyət və ictimaiyyət də görsün ki, bu adam bu işi yoxdur. Harada versin onu, sən geyim, mətbuatda. Mətbuatda, sən yoxsan o, git mikrofonumu tut, deyilən cavab verin, niyə qəbul eləmişsən bu insanlar? Dəfələrlə bu mövzuyu qaldırıq, sizdən öncədə... Qaldırmaq yox, ged orada yanında, bax bunu dedinmi? Mən də yalan deyə bilərəm. Mən dünyanı çox görmüşəm oğul. O köyünə çıxanlar, bu təzə gələnləri pisləmək üçün əl altından qururlar ki, hə, bu gəlir, hə, bunu da pisləsinlər, daha yox eləsinlər. Belə şeylər də var, akurat. Ola bilər. Bəli, ola bilər. Bəli. Buradan oraya mən yalanla deyim ki, sən o pisdir. Adamı qəbul eləmirsə pisdir. Sən o insanlara görə orada cira hakim etsən. Elə səni qoydular, olmaz, balaca patşatıysan, insanları qəbul edin. İnsanların dərdinə şərik olun. Xüsusən şahid ailələrin. Bizim yaşamağımız üçün, bugün burada biz nəfəs almağımız üçün o şahid ailələrinin hesabına biz yaşayırıq. Vallahi elə belə düşünsəydi heç, mən Qarabağın almasına, mən İnanın çox idürəyimdə. Amma elə möhkəmlənmişdilər, sən bilmirsən onlar nələr düzəltmişdilər, nələr. Görün, nə qədər cəsur insanlarımız var, hə, sən bilirsən nələr. Bilirsən bu insanların qədrini, bilin, bu insanların ailəsi açsa çürədir. Onların hamısı uca tutulmalıdır, dəyər verilməlidir. Uca dəyər verilməlidir. Mən bir yerdə işləyirəm, həkim kimi də işləyirəm. And olsun Allah'a. Bir dənə saldat görən kimi öpürəm. 10 manatın varsa 5 manatını ona verirəm. Cibini zorla. Vallahi deyir pulum var. O xəstə gəlir ha. Hamısını pulsuz. Qazi, qazi ailələri, xəstə, şəhid ailələri. Hamısını pulsuz gəlir. Bizim bunlara bir can borcumuz var. Ay icra başçıları, ay sənin bir can borcun var o əskərin şəhid ailəsinə. Sənin can borcun var, mənim bir can borcum, qan borcumuz var ona. Biz onun hesabına burada yaşayırıq. Biz onun hesabına sevinirik. Düzdür, çox sevinənmədi. Tarif şurası tez bizim qanımızı qaraltdı, hər şeyə artırdı. Bir o da, bu qələbənin dadını çıxarda bilmədi. Ay, tarif şuraları. Siz nə qədər binavasız, pissiz, həqiq deyirəm. Olmazdı mı 6 ay sonra çıxar dediniz? Olmazdı mı ki 6 ay əvvəlcədən çıxar dediniz müharibə başlamaq üçün? Bəlkə səhv deyirəm. Oldu, tamamilə doğru söz. Müharibə qurtaran kimi bir 10 gün, 15 gün, 20 sanki gün... Sanki hədiyə elədi. Elə bir qəsdən edirsiniz siz. İstəmirsiniz biz sevinək. İstəmirsiniz biz bizim sevincimizi bildirək. Bunlar düzgün işlər deyil, bu milləti oraya aparırsın. Deməli siz bizdən deyilsiniz. Sən məndən deyilsən, sən Türk deyilsən. Türk belə olmur səni kimi. Rəşməlim, bir son olaraq bir məsələyə də diqqətinizi bildirmənizi istərdim, xahiş edərdim. Bilirsiniz ki, bu son günlər İranın agentura sisteminə daxil olan adamların Azərbaycanda saxlanılması, həbs olunması məsələsi var. DTX bunları saxlayıb, bəzilərini sonradan sərbəst buraxıb.
Bu adamların həbsinə münasibətinin, saxlanılmasına münasibətinin necədir? İran doğrudan mı burada böyük bir agentura şəbəkəsi qurub? Oğul, sən cavansan, bilməzsən. Əvvəla biləsiniz ki, hələ Rusiyadan danışam. Rusun ən böyük agentura şurası harda olub? Azərbaycanda harda olub? Ermənistanda harda olub? Gürcüstanda. Nə üçün? Çünki, bax, SSR-nin qərbinə baxının. Qərbində vardı Mongol, Macaristan, nə bilim, Çexoslovakiya, nələr. Bütün özünü nə idi? Respublikası idi. Bəli. Demokratik respublika, sosialist kimi, bunlar kimi. Ordu qədər agentura yox idi. Cənubda kapitalist dövlət kimi İran və Türkiyə var idi. Bizim. İranla əlaqə var idi. Bizdə Türkiyə ilə əlaqə var, düzmü? Gürcüstanın, Ermənistanın. Ona görə kapitalist ölkəsi olduğu üçün ən böyük agentura buradadır. Oğul, yüz illər keçir. Yüz il ən azı burada Rusun agenturası burada olacaq. Bilin. O ki, qaldı İrana. İran haqqında mən heç nə demək istəmirəm. İran bizim orada o 40 35 milyonla 40 milyondan çox Azərbaycanlı türk xalqımız var. Yəni bə. Onlara nə əziyyət verirlər o farslar, mən onu bilirəm. Ana dilində yazısı yox. Ana dilində televiziyası yox. Ana dilində radiosu yox. Ana dilində məktəbi yoxdur. Fars dilində hamısı. Farslar düşünməlidir ki, biz qonşuyuq. Birincisi, özdə sən din dövlətsən, başına dəyməsin sənin din dövləti deyim, ay İran. Mən də müsəlmanam, sən də mənə tərəf durmursan, İrana tərəfsən, mənə fətva verirsən, İrana silah verir, məni qırdırırsan. Kim anladırsan, ay yazıq, ay fars. Siz onu biləsiniz ki, İran xalqı bilsin ki, bizim orada olan soydaşlarımız, Türk olan milletimizin dili de olmalıdır, özünün tarihi de olmalıdır, radyosu da olmalıdır, televizyonu da olmalıdır, her şey olmalıdır. Tabii hakkıdır, böyle. O ki kaldı senin siyasetin çok kobuz siyasettir. Sen Müslümanlığı hele bilmirsen sen Müslüman Müslümanın kardeşi olmadı. Sen afar sen de Müslümansan sen benden kardeş olmasın. Özge vakti Ermeniye kafir değilsen sen ne oldu ondan dost oldu? Kura bak İran özünü çok ambon aparmaz. İran'ın çökmesinin taraftarı değilim. İran Müslüman ülkesi. İnkişaf eləsin. Ama siyasetin düzelsin İran. Siyasetin düz değil. Mənle xoşluqla yaşamalısın. Mənim orada 40 milyon soydaşım var. Yoksa elinden çıkacak o 40 milyonu. Yoksa çıkacak mən bunu qabaqçadan beyan edeyim. Ay Farislar. Ay Farislar. Siyasetinizi düzeldin. Bizle dostlaşmalısan. Dostlaşmasan 40 milyon yargından çıkacak sen. Özdoların kabağında siz diyanamayacaksınız. Ay Fars dedi. Ne mənə cavab veremezsin. Niye buna dilinde mektep vermişsin? Niye bunun dilinde mektebi yoktu? Niye yazısı yok? Niye pozisi yok? Niye radyosu yok? Niye televizyonu yok? Sen din dövlətsən, senin dininden olan benim. Ermeni senin dininden değil. Sen ne siyaset edin? Kim anladırsan sen? Öz dininden olan adamları anladırsan sen. Sen Müslümansan, ben çok pis kabul edirəm bunu. O ki kaldı o. Burada İranların çoxdur mu? Sen öyle az bilirsen. Altı nefer nedir? Agentler çoxdur yani. Elbette çoxdur o. Elbette çoxdur. Her bir devletin burada agenti var. Sen ne bilmiyorsun ki onlar? Qonşu devletlerin hamısının agenti. Onlar da dostçasına agent olur, gelir burada öğrenir falan. Türkiye kimi, Türkiye'de burada adamlar vardı, Türkler bizle kardeşler. Bu da gelsin kardeş kimi. Sana bizimle. Ne ziyanımız değil? Ay İran, ay İran, aksak kalınız. Sizinle,
Sizin dersen başınız başka yere işleyir. Allah'ını tanı ki Kur'an'ında ne yazdı? Müslüman, Müslümanın kardeşidir. Ben senin kardeşim, kardeşine güllü atırsan ayran. Sen yerini bilinle. Düz hareket edemirsen. Yoksa senin elinle o Azerbaycanlar, o Türkler ayrılacaktır. Bunun çaresini tapanmazsan onda. Sen bize bu siyaseti yerirsen, sen uzayacaksın. Hakkı derim. Elədir, doğrudur böyle. %100 uzayacaksın. 45 40 milyon orada bizim Türkümüzde. Hamısı bir 40 kurtara bilersen sen onlara. Tut, astır, yine orada onu astır, burada bunu astır. Astırmakla adamı korkutabilmezsen sen. Türk milletin korkutamazsan sen. Türk dövüşkendi. Türk elinde kılınçla gelip emeşe. Hiç kese bu oynaymıyor. Hiç kesin kulu olmuyor. Hiç kesin kapısından öker olmuyor. Türk'ten dilenci olmaz. Bizim eğer başımızda dilenci varsa o bizden değil. Türk değil. Türk öler ama ac olar. Dilenmez. Bunları bilmelidir insanlar. Türk olmak asan değil. Çok sağ olun Reşmeli'yim. Teşekkür ediyorum size değerli müsahibesin, değerli sözleriniz için. Sağ olun, teşekkür ederim.